Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 5 sot torpaq sahəsində inşa olunub. 2 mərtəbə 6 otaqdan ibarətdir. Mərtəbə arası monolit betondur. Qazı, suyu, ışığı daimidir. Ətraf tam yaşayışdır. Kanalizasiya sistemi mərkəzidir. Sənədi bələdiyyə sənədidir. Evin yerləşdiyi yer Zabrat 1 qəsəbəsində 81 nömrəli məktəbin yanıdır. Dörd bir tərəfinə keçid mümkündür. Bura evin yan tərəfi. Qeyd etdiyim kimi ev yerləşir Zabrat 1 qəsəbəsində. 81 nömrəli məktəbə və mərkəzi yola yaxın məsafədədir. Həyətdə bir neçə ağaclar da var. Daxil olaq evə. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 10-dur. Sağ tərəfdə sanitar qovşaq və hamam. Girişdə dəhlizdən sağda mətbəx yerləşir. Sol tərəfdə qonaq otağı. Və bura bir yataq otağı. Və ikinci otaq. Birinci mərtəbədə 2 yataq otağı, qonaq otağı, mətbəx, hamam və sanitar qovşaq. Qalxaq ikinci mərtəbəyə. Və bura ikinci mərtəbənin qonaq otağı, qonaq otağından da digər otaqlara paylanılır. Sol tərəfdə bir otaq. Sağ tərəfdə ikinci otaq. Hamam və sanitar qovşaq və burada ikinci mərtəbəyə aid mətbəx. Ev iki ailə üçün də uyğundur. Mən elanı təkrarən yeniləyim. Sabuncu rayon Zabrat 1 qəsəbəsində 81 nömrəli məktəbə və mərkəzi yola yaxın məsafədə 5 sot torpaq sahəsində 2 mərtəbə 6 otaq həyət ev satılır. Mərtəbə arası monolit betondur. Qazı, suyu, ışığı daimidir. Kanalizasiya sistemi mərkəzidir. Sənədi bələdiyyə sənədidir. Ev ümumi 6 otaq, 2 mətbəx, 2 sanitar qovşaqdan ibarətdir. Qiyməti videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.